Xalq artisti Röya Ayxanın Altın Kələbək mükafatını ikinci dəfə alması ətrafında qalmaqal bitmir. Müğənni Səidə Sultanın "Hamı da qoyun kimi bilirdi ki, mükafatı sən alacaqdın" sözlərindən sonra Nadir Qafarzadə də münasibət bildirib. Nadir X magazinə açıqlamasında bu mükafatı Röyaya yaraşdırmayıb. "Təbrik yazdım, amma fərqli. Yazdım ki, Röya, sən artıq ölkənin xalq artistisən. Keçən il almışdın, bu ildə aldın. Müsabiqələr, mükafatlar Röyaya yaraşdırmıram. O, artıq sözünü deyən sənətkardır. Bu mükafat yeni başlayanlar üçündür. Həm də bu mükafatın bizə adiyyatı yoxdur. Aldı, qoydu kənara. Nə olsun, onsuz orada bizim sənətçiləri tanımırlar. Boşluqdur, həm xəyallardır. Reallıqdan danışmaq lazımdır." Səidənin sözlərində həqiqət var. Orada Röyanın adı var idisə, hamı imtina etməli idi. Şəxsən mənim ora namizədliyim irəli sürülsəydi, çıxardım. Röya imzası var idisə, belə də olmalı idi. Amma Səidə də yəqin zarafat edib. Desəydi, ay pişiklər, dovşanlar daha yaxşı olardı.